bilirsiniz, Azərbaycan kanalları hamısı belə yalanlar danışır. Dövlət belə güzəştirilir. Hamısı yalan söhbətdir, qardaşlar. Mən bunu, məni eşidən hamıya çatdırmaq istəyirəm ki, heç kəs inanmasın. Qəbələ rayon Zarağan kənd sakini Rafəddin Namazov canlı efirə zəng edərək bildirib ki, oğlu 2-ci Qarabağ müharibəsinin qazisidir və hazırda Şəki Nevroloji Xəstəxanasında müalicə alır. O, əlavə edir ki, dəfələrlə Prezident İlham Əliyev, 1-ci Vitse Prezident Mehriban Əliyeva və Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbuhi Abdullayevə bu barədə müraciət etsə də heç bir köməkli edən olmayıb. Hətta oğlum Qəbələ rayon qaz istismar idarəsində işləyir. Hər ay maaşından 30-50 manat pul tutulur. Artıq bu ölkədə yaşamaqdan bezmişəm, dövlətə inanmıram deyə şikayətçi qeyd edib. Ətraflı öz dilindən dinləyək. Bəli, buyurun. Ölçün bəy, salam. Salam, buyurun bəy. Təqdim edin özünüzü, haradan zəng etmişsiniz? Qəbələ rayon Zarağan kəndindən. Buyurun, buyurun. Bu qazilərin, dövlətin qazilərə münasibətindən danışmaq istəyirəm mən. Buyurun. Mənim oğlum qazidir, bu 44 gün ilə Vətən müharibə qazisi. Müharibə başlamamışdan 20-ci ilin sentyabrın 21-də təlim toplantı adıyla cəlb olundu. Məsələn, etiraz eləmədim. O gedəndə təlimə 38 temperaturla getmişdi. Mən komissarlıqda dirənə bilərdim ki, bəs bunu niyə yoxlamırsınız? Onda da pandemiyanın güclü vaxtı idi 20-ci ildə. Bunu heç məhəl qoymadı. İndi o oldu keçdi. Sonradan bu müharibədən sonra bu müharibə vaxtı konfuziyalı mərmi küləyə vurmadı. Konfuziyalı. Bu adamda gələndən sonra bütün şeylər qalxdı, ağrılar, baş ağrıları, bütün əlamətlər baş qaldırdı. Qəbələ rayonunda mağdilətdi bir uzun müddət. Sonra buradan göndərdilər Maşdağıya, Maşdağa psixiatri mərkəzinə. Orada da müalicə 22 gün yatır, mağdalandan sonra onun apartmentdə komissiyadan keçdiyi sənədləri alıb verdi Sosial Fəlakət Nazirliyinə. 50-lik təyin olunması üçün. Səsim gəlir mi? Bəli, bəli, buyurun, buyurun, buyurun. Bəl. Bu Sosial Fəlakət Nazirliyində biz 8-9 ay süründürəndən sonra bu tədəliklə buna imtina veriblər. Sənədi, xəstəni heç yoxlamadan, onların o tipi komissiyasının həkimləri ya özləri xəstədir, dəlidir, ya da vicdansız. Ucdan tutma, gözün yumuq bunlara rəy verir. Hal-hazırda mənim uşağım Şəkidə psixiatriya mərkəzində müalicə alır, yatır hal-hazırda. Qurban bayramı qabağı qaz dairəsində işləyir. Əvvəldən orada işləyir. Əvvəllər bir neçə dəfə maaşını kəsmişdilər. Müəyyən miqdarda indi hamısı dəqiq günün tarixi yazında dövülür. 40 manat, 50 manat, 30 manat, olub 70 manat. Axırında bu qurban bayramı qabağı 9-u qurban bayramı idi. 7-si günü maaş alanda gördüm 30 manat pula kəsirdilər. Bu qaziyə qoyulan qiymət var. Bu dövlət səviyyəsində yəqin ki, başdan tapşırılmış şeydir. Məsələn, ki bu qaziləri əzrində zülüm verir. Bəli. Ona heç bir səbəb göstərmədən Qurban bayramı ərəfəsində bütün vicdanı olan dövlət qurumları, məsələləri hamısı bu şəhid ailələrinə, qazilərə məsələn kömək yardım edir də bayram payı. Bu qaz idarəsi, Qəbələ rayon qaz idarəsi, qazinin 30 manatlıq maaşını kəsməklə özlərinə qənimət hesab edir. İcra hakimdən müraciət edirəm. Bir reaksiya yoxdur. Özüm mən ikinci tip şəkər xəstəsiyəm. İki dəfə infarkt keçirmişəm. Ailəm, yoldaşım nəfəs alanmır, asma xəstəsidir. Özüm şəkər xəstəliyinə əziyyət çəkirəm. Ürəkli əzələləri zəifləmiş adamam. İş qabiliyyətim yoxdur, işləyəmirəm. Mənim burada Zarağanda
yol sökülen de bir sefim var idi ateşin heyetin kırağında. Sefimi sökülen maşın, kiçik maşın təmir sefi. O vaxta heç, mən də dilənmədim, canımda imkanı təhər var idi, işləyirdim. İndi bu gəldi 2-3 ildir belə xəstə çöndən sonra diləşmişəm, nə yerimi ala bilirəm. Dəfələrlə icra hakimiyyətində doğmuşam. Bütün orqanlarda, 3 il bundan qabaq özünə məşğulluq kimi, imkansız ailəm kimi məşğulluğa müraciətləmişəm, vulkanlar keçəcəm, yan avadanlıqdan ötürü. Nə onu ala bilirəm. Heç bir şey, heç bir şey. Mən bu deyirlər ki, bu televizyon, Azərbaycan kanalları hamısı belə yalanlar danışır. Dövlət belə güzəşdirilir. Hamısı yalan söhbətdir, qardaşlar. Mən bunu, məni eşidən hamıya çatdırmaq istəyirəm ki, heç kəs inanmasın.